Çeçenistanda saxlanılan Azərbaycan vətəndaşları ölkəyə gətirilib. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə məlumat verib. Bildirilib ki, Azərbaycan vətəndaşları 1975-ci il təvəllüddü Elxan Şirinov, 1982-ci il təvəllüddü Vüqar Məhərrəmov və 2004-cü il təvəllüddü Nihad Rızayevin ölkəmizə geri qaytarılması məqsədi ilə dərhal Rusiya Xarici İşlər Nazirliyinə nota ünvanlanıb. Rusiya Xarici İşlər Nazirliyi və digər aidiyyəti qurumlarla danışıqlar aparılıb. Vətəndaşlarımızın ölkəmizə geri qaytarılması istiqamətində aparılmış işlər nəticəsində qeyd edilən vətəndaşlarımızın 21 sentyabr tarixində Rusiya Federasiyası ilə dövlət sərhəd keçid məntəqəsindən quru yolla Azərbaycana qayıdışı təmin edilib, deyə Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb. Qeyd edək ki, təqribən bir ay bundan əvvəl Çeçenistanda 3 Azərbaycan vətəndaşı Elxan Şirinov, Vüqar Məhərrəmov və Nihad Rızayevin Rusiya Federasiyası miqrasiya qanunlarını pozmaları ittihamları ilə saxlanılmaları, daha sonra Elxan Şirinov və Vüqar Məhərrəmovun Ukraynada müharibəyə göndərilmək məqsədi ilə Grozında təlimlərə cəlb olunmaları barədə xəbərlər yayılmışdı.